Zığda kurğan içindeyim. Kurğan o vaxt insanlar əhd eləyirmişlər ki, mənim sümüklərimi Məkkədə, Məşəddə, o ərazilərdə bastırılsın. Onda insanlar əhd eləyən insan ölüsün. Kurğan deyilən yerlərdə belə bastırılmışlar, içinə qoyulmuşlar ki, onun sümüyü bədəni çürüsün və onun sümüklərini aparıb o ərazilərdə əhd elədiyi Məkkə, Məşədi ərazilərində bastırsınlar. Balaca bir kurğandı, yüzlə girmişəm içinə.